Pardon, və bugünkü günü mən yeni bir bu baş keçid ansamblının bu 20 illiyinə görə adı baş keçid və baş keçidin baş kəndi olan Yırğancaq elini buradan salamlayıram. Çünki bugünkü günü mənim yeni ilk mahnım Yırğancaq mahnısıdır. Bu Yırğancaq mahnısının da sözləri mənim çox dəyərli dostum, operator qardaşımız, Yırğancağımızın çox qeyrətli oğlu İsmail qardaşımızdır. Və mən Gürcüstana toya gedəndə Həmid Vəloğluyla orada dedi ki, belə bir şeirim var, bunu sən bəstələyərsən. Mən də dedim, baş üstə. Və bugünkü günü bu mahnı ərsiyə çatdırıb, bugünkü günü mənim elmə, obama, Azərbaycan xalqına bunu dinlədən İsmaili salamlayıram. Həmid qardaşımı salamlayıram, Yırğancaq Vəloğlunu. Səsləndirərsiniz o neçə mahnını da, biz də qulaq asarız. Və bugünkü günü bu mahnının ən böyük əziyyəti olan Abuş Surğayoğlu, bəli, bizim dəyərli dostumuz. Qələndərə təşəkkürmü bildirirəm və mənim daim oğlu Gözəl Zurna ifasısı əməyi çox olub mənə Qafqar Camaloğlu salamlayıram. Bəli, bizim dəyərli dostumuz Qafqar Camaloğlu. Əvvəldə söylədiyiniz mahnının artıq məqamı gəlib, tamaşaçılarımız da istəyir. Buyuraq, gözəl bir musiqi Yırğancaq. Yırğancaq mahnısı və bunun sözləri də bildiyimə görə İsmail qardaşımıza aiddir. İsmail qardaşı da buradan salamlayırıq. Baş keçidlərə salam söylüyürük. Mən Saadət Butanı salamlayıram. Saadət xanımı öpüb bağrıma basıram. Bizim baş keçidimizin gözəl şairəsini.